Salam değerli kanalımın izleyicileri, her birinizi salamlayırıq. Bildiğiniz kimi hal-hazırda ölkəmizdə xüsusi karantin rejimidir və bu rejimin əsas qadağalarından biri evdən çıxışa məhdudiyyətin olmasıdır. Bu da bir çox az təminatlı ailələrin maddi vəziyyətinə, maddi durumuna öz təsirini göstərir. Bugün biz Sumqayıt şəhəri Kimyacılar Massivində yerləşən Hüseynov Bəxtiyar Orucəli oğlunun yanındayıq. O yenicə bir neçə gün əvvəl əməliyyat olunub qolundan. Bu onun ilk əməliyyatı deyil. Deməli, fəhlə işlədiyi yerdə binanın lift boşluğuna düşmüşdü bir neçə il öncə. Və baxın, nə oldu dəfələrcə əməliyyat olunuz? Qısaca bir deyərdiniz. Sonra keçək digər məsələlərə. Ya qardaş, oğlum bəncə qolumdan ağrı verdi, getdim travmatologiya, bir sümüyüm sınavıydı, getdim travmatologiya Sumqayıta. Fuad həkim rastlaşdı, dedi ki, mən düzəldim də qolu. Simka elətdirdi məni, baxdı, dedi, əməliyyat lazımdır. Dedim, həkim, bəşəm, sən ağrı kəsilsə də lazımdır, bıraq kəsilsin də, sən malcə yazasan. Dedi, yox, ağrı kəsilsə, mal əməliyyat eləməliyəm. Mən durdu, əməliyyat elədi, mənim qolumu, qıçımdan sümüyü yandı, qoydu qoluma. Çatmayan sümeyim var idi. Sonra diyorum ki, düzelmi qolum. Yine ağrılar yerindədir. 3 aydan sonra getdim həkim yanına çəkdim. Yine mənim qolum ağrıyır, pis vəziyyətdədir. Deməli ki, martda əməliyyat eləmişdi. Təzədən yanvarın 16-sında bir də əməliyyat dedi ki, əməliyyat edib düzeldəcəm qolu. Məndən xəbərsiz narkozda ola. Mən bura salama sümeyimi kəsib, eliz aparatı qoyub qoluma. Aylandan sonra gördüm ki, qolum ağrıyır, pis vəziyyətdədir. 3 ay gecə gündüz ağrıdım. Sonra həkimə deyirəm ki, həkim, mən qolumu belə qaldırıram, qolumdan ağrı verir. Dedi, sənin qolu sümüyü kəsmişəm ki, qolunu düzəlsin. Deməli, sizdən xəbərsiz kəsib dediniz. Mənim xəbərsiz, mənim salama sümüyümü kəsib. Dur, sümüyü ondan sonra ki, bir neçə dəfə əməliyyat olmuşam, 6-cı əməliyyatımdır. Sonuncu əməliyyat hansı tarixdə olub? Ayın neçəsi oldu sonuncu? Sonuncu əməliyyat ayın 3-də oldu da, bu ayın 3-də, aprelin 3-də. Aprelin 3-ü tarixində? Aprelin 3-ü tarixində, bəli, getdim Gəncəyə, mənə qardaş yaxşı insanlar dedi ki, Gəncədə həkim var, adresini verdilər, nömrəsini verdilər, Allah canlarını sağlasın, hamımızın canını sağlasın. Getdim, bəlkə mani elədi, mənə 3 ay 4 amından qala. Mən qolumu əməliyyatına razılıq verdi, dedi ki, sən qolu cüvəldəcəm. İndi də əlinizdəki axırıncı pulları da verib siz əməliyyata, bax, nə yiyib, nə içirsiniz qardaş? Daha cələ və ya borca da girmişəm, yəni ki, vermişəm, mənə bu vəziyyət olur. Bəli. Deyir ki, zonanışıq deyəndə ki... Bəli, nə yiyirsiniz? Bəli, bugün evimizdə nə var? Bugün sir deyilsə, gün orta, səhər övladınıza nə verdiniz, nə yediniz, qardaş? Utanmayın, çəkinməyin, deyin, qardaş, olma. Utanmayın, deyəndə ki, mən 2 ildən çox işləmirəm də. Yəni, vəziyyətim çox gərgin olur. Gərgin deyil, çətin deyil, yəni. Çox acınacaqlıdır, həqiqətən. Yəni, kimizə qapısını döyürsən, çörək verən də yoxdur. Gələ bir, kimizə artıq çörək uğraşıb paylaşadı, yəni. Hələ indi bir dəqiqə gözünə tapır, qarantin vəziyyətdir, heç maqazinə qoymurlar çıxmağa. Yəni, camat işə də çıxa bilmir, heç kimdən çörək istəmək olmur. Sadəcə deyərdim ki, indi yaxşı insanlar çoxdur, düzdür. Pulu olmayan insanlar da var, yaxşı insanlardır. Allah hamının canı sağ eləsin. Sadəcə, bir az mənə kömək eləsələr, heç olmasa mənim qolum sağalınca, mən sizin uşağımı dolandırardım. Uşağımı dolanışı çətin dolandırıram. Yəni, yedizlə bilmirəm mən. Çox çətin vəziyyətdir. Bəs müalicəniz nə yerdədir? Müalicənizə bax, eləyə bilirsiniz mi müalicənizi? Müalicəni, müalicəni dərmanı almış o, sağ olsunlar. İnsan var idi, pul göndərdi. Yəni, gördü ki, yoxumdu, yəni, bildi vəziyyətimi, xəbər var idi. Pul göndərdi, getdim dərmanları aldım. Allah ölənlər rəhmət eləsin, Allah canlarını sağ eləsin. Yəni vəziyyətim çox acınacaqlıdır, çox pisdir. Yəni, qurban vallahi keçmə gözə Allahdan, Allah özü kömək eləyər, yardımcımız olar. Allah hamımızın yardımcısı olsun. Bax, dəyərli izləyicilər, Bəxtiyar qardaşımızın qaldığı bax bu balaca, balaca bir daxmadır, yəni bir otaqlı, balaca bir yerdir. Baxın, tokların üstü belə açıq. Bu, ümumi şəraiti, yaşayış şəraiti. Bax, bu gördüyünüz kimidir. Yəni, köhnə daşlardan, köhnə kərpiclərdən dikilib. Bu dəqiqə onun bizlərin dəstəyinə çox ehtiyacı var.
özü utansa da kamera qarşısında deyə bilməsə də mən deyirəm, gəldim, gördüm, bax, şahid oldum ki, qaldıqları yer çox pis gündədir. Hətta çəkiliş vaxtı bir neçə balaca sıçanlar buradan o tərəfə bu tərəfə qaçdı. Həqiqətən də az yaşlı bir uşaq olan ailədə həqiqətən də çox acınacaqlı bir durumdur. Bunlardakı, bu ailənin də ki vəziyyəti belədir ki, bilmir qarınına çörəyə pul tapsın, yoxsa qaldığı yerin təmiri ilə məşğul olsun. Sizlərdən, Azərbaycan xalqından bu ağır karantin günündə bu ailəni unutmamağınızı xahiş edirəm. Bu ailəyə bacardığınız qədər dayaq olmağınızı xahiş edirəm. Azca da olsa evin təmiridir, uşağın gələcəyi üçün bacardığınızı eləyin. Gəlin birlik olaq, xalqımız əgər birlik olarsa, inanın ki, bəzən o cibimizdəki deyirik ya, bir manat, bir manatdır. O bir manat biz birlik olduğumuzda çox şeylərə qadirdir. Siz çox narahat eləmirəm, vəziyyətinizi görürəm, dəfələrcə narkoza düşübsünüz. Buradan o məsuliyyətsiz həkimlərə nə deyərdiniz? Bax, sizin bu halda olmağınıza səbəb olan qısaca deyərdiniz və mən... Onların evini demirəm, balalarına işim yoxdur, ailəsinə işim yoxdur. Onu Allah Tala mənə verdiyi əziyyətin yarısını ona verir. Yəni, özlər çəksin vəziyyəti, mən çəkdim vəziyyətin yarısını çəksin əziyyətin. Görüm, onların mənə kimi bu vəziyyətə, bu hala qarşı çıxacaqlar çıxmayacaqlar. Yəni, onların nifrət edirəm, yəni mikrofdurlar, yəni özləri bilirlər ki, düz eləməyiblər. Yəni, onlar demişəm, cəmaat da deyib, qonşular da deyib ki, yəni, hər kimisi, bu adamı şikayət elədim. Mən 2 ildir, 3-cü ilə girişim, mən şikayətləm, mən xalqım, cəmaatım donanır, qonşular donanır. Yəni, gör, mənə vəziyyətə qoydum. Mən indi yaşım, mən bu vaxta, o vaxta kimi mən heç kimdən, yəsi, atandan, anandan, bacı qardaşdan, mən heç kimdən bir maddə istəyir, mən aləmi dolandırmamışam. Mən öz gözümə dolandırmışam. 14 yaşında mən strativlə işləyəm. Strativlə işləmişəm, daşda, palçıqda işləyən adamım. Mən görünə vəziyyətdə qoyub ki, mən pis vəziyyətdəyəm. Allah onu pis vəziyyətdə salsın. Allah özü bilən məsləhətdir. Allah kömək olsun hamımıza. Allah Azərbaycan xalqını qorusun deyilir. Allah millətimi qorusun. Allah millətimi qorusun. Hamısını qorusun. Allah qardaşlarına, yaxşı qardaşlara, bacılara, bibilərə, hamısına Allah yardımcı olsun. Allah onların kömək olsun ki, yəni, mən neçə vaxt olaraq, mən köməklədim, mən neçə dəfə əməliyyat olmuşam, 6 dəfə əməliyyat olmuşam. Mən bu 6 əməliyyatı mən öz gücüm olmamışam. Mənə bu cəmatım köməkdir, millətim, xalqım. Allah sizdən razı olsun, dönün razı olsun. Valla, mən ölüncə bu günləri mən həyatı boyu yaddan çıxarmam. Heç mənə başına mən bu çəkdiyim günü gətirməsin. Sağ olun dostlar, dəyərli izləyicilərimiz. Videonun daha çox insana çatması üçün videonu bəyənin və sizlərdən çox xahiş edirik ki, bu videonu paylaşın. Paylaşın ki, qoy, ən azından yardım edə bilmirsiniz isə belə, bu sizin yardımınız olar ki, videonu paylaşmaq Facebook üzərindən və digər sosial şəbəkələrdən. Özünüzdən müğayət olun, kanal 13-ü izləməyə davam edin.